kənar müdaxilələr olmasa, hər bir məsələ, yəni planlaşdırılan istiqamət üzrə gedəcək. Əslində, bayaq da mən dedim, bugün Qərb bu məsələnin bir digər tərəfi də qısa formada üzərindən keçəcəm. Bizim bölgəmizdə Rusiyaya qarşı bir cəbhə açmaq istəyir. Və bu prosesdə Ermənistanla bir alət kimi istifadə edilməyə cəhd edilir. Və o mənada görünən odur ki, yəni bu açıq aydındır. Paşinyan deyir ki, mən bu kəndləri qaytaracağım. Eyni zamanda deyir, bu kəndlərin Ermənistan heç bir dəxli yoxdur. Mövcud xəritələrə əsasən, beynəlxalq hüquqa əsasən bu kəndlər Azərbaycan kəndləridir. Yəni bu açıq aydındır. Və Ermənistan deyir ki, mən bu kəndləri qaytaracağım. Oradan Klar düşür ortaya bir açıqlama verir və bu açıqlama da iki ölkə arasında münasibətlərin normal məcrada inkişafına yox. Ermənistan daxilində Paşinyanın bu addımını hətta onun partiyasından olan dəstəklənməyən deputatların da fikrinə dəstək olaraq Azərbaycanı ittiham etməyə çalışır.